Hakimler Brigadasının müşahidiyle artık komandalar Inter Arena'nın ot örtüğüne ayak bastılar. Hemen oyunda canlı yayında size təqdim oldu ve daha bir maralı görüş. Hemen deyirdim ki, belki de turun en maralı oyunu Sumqayıt'da geçirildi. Birinci dəstəsində Neftçi Niyetində vurduğu 28 golla bombardır olmuştu. Elə onu deyirdim ben. O dövrdə də məşhur Sovet nəşirlərindən Futbol Fəkkiyə qəzeti belə bir başlıq vermişdi: Elbrus protiv Elbrusa. Yəni Elbrus Elbrusa qarşı həmin vaxt Nalçikin Elbrus komandası Elbrus Abbasovdan daha az top vurduğuna görə belə bir başlıq çıxmışdı ümumilikdə. Mövqeyində oynayacaq Tural Cəlilov zədəli olduğu üçün o futbolçu oynatmağa məcburdu. Bu haqda bir qədər sonra Limam Seydi Interin hücumunu izləyirik. Hesabı açmağa çox yaxın idi. Diego Martins basma için çok yakışık imkan elde etmişti Inter. Yusuf Həsənov, Ennur, çok maraqlı bir faktı bu. Ötən gün əvəz edici komandaların oyununda 90 dəqiqə meydanda olub. Belə demək mümkünsə, Inter'de öz boş qabındadır. Küncdən zərbə, Stefan Polyak künc zərbəsini yerinə yetirir. Zərbə vuran olacaq mı? Məhsələ Laşanın zərbəsi. Laşak. Bu episodda Orxan Sadıqlı əla oynayır, komandasına Real Quldan xilas edir. Stefan Polyakın ötürməsindən sonra Laşak Asradzi özü zərbə vurdu, amma Orxan Sadıqlı topun qapıdan keçməsinə mane oldu. Növbəti üçün zərbəsi Rizabadi. Qapı qarşısına ötürmə, ancaq Seydin zərbəsi almadı. Buna baxaraq Inter hücumu devam edəcək. Azərbaycanlaşırlar sanki. Burada müxtəlif klubların formasını geyməli. Diego Martins, İlkin Qırtımov və əla zərbə mövqeyinə çıxartdı. Amma Orxan Sadıqlı kanını zərərsizləşdirib, belə deyək. Ötürmə, möhtəşəm ötürmə idi həqiqətən də Diego Martinsin ötürməsi. Oyundan kənar vəziyyət yoxdur da dedi hakim. Və İlkin Qırtımovun bu zərbəsi Martins, İlkin Qırtımov ötürmə etmək olardı, amma topu hələ gözündə saxlayır. Məhz indi İlkin Qırtımov ötürmə etdi. İlkin Qırtımov qapı qarşısına ötürmə, Polyak saxlamadan topu birbaşa qapıya ötürmə istəyirdi, amma yenə Orxan Sadıqlı sol ayaqla zərbəsi o qədər qüvvətli alamadı. Martins qapı qarşısına onun ötürməsi və akrobatik dullanışla yaxşı zərbə idi, pozuldu və Azərbaycanda qalmağa üstünlük verdi. Interi seçdi. Orxan Sadıqlı qapıdan zərbəni o yerinə yetirəcək. İmam Seydinin zərbəsindən sonra top heç kimə dəyməmişdi meydanı tərk edərkən. Elnur Cəfərov. Daha doğrusu bu Kəmran Abdullahzadə. Kəmran Abdullahzadədir. Denis Silva oynayan olmadı. Elnur Abdullayev Inter hücumu davam edir. Nizami Hacıyev. Nizami Hacıyevin uzaqdan zərbəsi. Yaxın küncə istiqamətlənmişdi, ancaq qapıcı herhalde toxundu bəli. Topa küncdən zərbə olacaq. Sonra daxil edəcəklər. Epizodun təkrarı sizə təqdim olunur. Nizami Hacıyevin zərbəsi. Və bəli, Orxan Sadıqlı şübhəsiz ki, bu epizodda topu meydandan çıxartdı. O var yenidən Nizami Hacıyevin, ancaq o sol cinaha yaxşı ötürmə verdi. Polyak zərbə meydançasına daxil olur, onun zərbəsi və top qapının üstünə keçir. Yaxşı saxladı. Budur epizodun təkrarı təqdim olunur və zərbə də yaxşı zərbədir, amma bir qədər dəqiqliyi çatmalı. Məncə xəsisliyi etməyib, davamında ötürmə etsəydi, diagonal ötürmə. Artıq zərbəyə tam hazır idi, ona görə də bəlkə də hiss etmədi komanda yoldaşını həmin anda. Ötürməyə də zərbəni oxuyur. Stefan Polyak özü zərbə zərbəsini yeni yetirdi. Uzaq küncə ötürmə və hesab açılır. Hesab açılır. Xizanaşvili məhz müdafiəçi Xizanaşvili hesab açır. Hesab açılır. 1-0. Inter Xəzər Lənkəran oyununun 28-ci dəqiqəsində Inter istədiyi qolu vurdu. Ələxsus qarşında təcrübəli, səndən daha təcrübəli komandadırsa Stefan Polyakın ötürməsi uzaq küncə Zuraf Xizanaşvili başla çox yaxşı oynayır və hesabı açır. Inter Arena'da artıq 3 gol var. Hava mübarizəsinə qalib ayrıldı. Gənc futbolçuları qabaqlaya bildi bu episodda. Inter müdafiəçisi və qapıçı Orxan Sadıqlı da heç bir komandasına kömək edə bilmir. 57-ci Nizami Hacıyev küncə zərbəsini yenə o yerinə yetirir. Yaxın küncə. İkinci gol olacaq. Top qapıdan keçmədi. Orxan Sadıqlı imkan vermədi buna son anda. Bravo Orxan. Xizanaşvili vurub. Bir qədər əvvəlki epizodun hissənin sonlarında Interin ikinci qolu vurmalı. İmkan vermədi Interin ki, futbolçu birdən fərqlənə bilərdi. Əvvəlcə Deniz Interin Xəzər Lənkəran müdafiəçisi funksiyasını yerinə yetirdi. Fikir verir, İlmam Seydinin zərbəsindən sonra Denisə dəydi top, amma Denisdən qayıdan topu Orxan Sadıqlı uzaqlaşdırdı. Oradan baxanda mənim qənaətim buydu ki, təmiz penalti idi, amma fərqli düşə bilərdi. Bu arada ikinci gol olur. İkinci hissə başlayan kimi ikinci gol gəlir və Elnur Abdullayev bu qola sevinmir. Çünki öz keçmiş komandasına qapısına yol tapdı. Ona görə də Elnur Abdullayev bu qolu xüsusi qeyd etmir. Abbas Hüseynovun ötürməsindən sonra Elnur Abdullayev yaxın küncə vurdu və Orxan Sadıqlı da bu epizodda komandasına kömək edə bilmədi. Gənc İbrahim Qədirzadədən topu aldı həmin epizodda Elnur Abdullayev və yaxın küncə göndərdi topu.
Ka Juan Garcia, Nika Kvetkovski, Ruslan Emircanov, Mənsur Nəhavəndi, Hüseyn Seydov ve Yuri Famenko var. Yəni xəzərlər çıxarana qollardan bir nəfəsə çıxa bilərdi. Səlahət Ağayev yaxşı oynayır bu episodda. Çox gözəl reaksiya Interin qapçısından. İlk dəfə idi ki, qarşılaşma ərzində Səlahət Ağayev oyuna qoşuldu. Sözün həqiqi mənasında oyuna qoşulmaqdan gedir. Xizanaşvilinin bir qədər ağır olduğunu gördük bu episodda. Zərbəni vuran isə Kazım Kazımlı idi. Hatta Diego Martins top gözləyirdi, amma Zoban qapıya zərbə, top qapıdan aralı keçir. Başlayıb uzaqdan ötürməkdi, uzaq küncü fikirləşdi. Diego Martins'e top çatmır. Əlay, iki qırtım ol, üçüncü oldu. Oyundan kənar vəziyyət var idi. Artıq topu qəbul edər etməz. Yan xət hakimi bayrağını havaya qaldırmışdı. Vüsal Qəmbərov yan xət hakimindən söhbət gedir. Və episodun təkrarı hazırda bizə təqdim olundu. Bizə də Martin istiqamətdən ötürmüşdü ancaq. Yusuf Həsənov yaxşı oynadı. Namiq Qocayev hədiyyə eləyir İnternet futbolçularına. Martins zərbəsi top düz qapçının üstünə getdi. Namiq Qocayev bu epizodda yaxşı hədiyyə verdi və Bosenov Zidanın sayağı. Eşan Rızazadəyə topu əslində ötürmək istəyirdi, amma əlbəttə buna ötürmə demək olmazdı. Yəni o dəqiqələrə artırmanın yanı yalnız hakim bilir. Kapesəli borumalar indi və təhlükəli olsa da kapıdan bir qədər aralı keçdi bu zərbə. Mən Qədirzadə özür istəyirəm. Zərbəni vuran futbolçuydu. Abbas Seynav. Nizami Aciyev. Ötürməsi, ötürməsi bu dəfə. Kapıdan aralı keçdi. Bəxt Xəzərlən Kəran yanındaydı. Bağlamadı, imkan tapmadı. Vüqar Nadirov, Ruslan Abuşov, eləcə də bir çox digər futbolçular kimi o da Lənkərandan ayrılmaq məcburiyyətində qaldı. Dəyişən Rızazadə özü rəlliyir, ötürməsi kimə indi Səlahət Ağayev imkan vermir buna. Başladı, ərçənd ki, bıraxdığı ikinci golda onun da səhvinin olduğunu söyləmək olar. Nəzərə alsaq ki, yaxın gücə, bu isə bir qədər əvvəlki epizodun təkrarı İbrahim Qədirzadə, Səlahət Ağayev ondan öncə tərpənmişdi. Ötürməsi cərimə meydançasına müdafiəçilər topu uzaqlaşdırırlar. Kamran Abdullahzadə də komandasına köməyə gəldi, amma səhvə yol verdi və Nizami Hacıyev bu səhvdən yenə yaralana bilmir. Bu dəfə onun zərbəsindən sonra top qapının üstündən keçdi. Oyun dayanacaq. Bəs Orxan Sadıqlı eləyəcək. Yusif Həsənovdu zədələnən futbolçu. Demək mümkün səzələsini nəzərə alsaq ki, dünən Yusuf Həsənov həvəzəcilərin niyyətində 90 dəqiqə oyun oynayıb, ağırdı istər-istəməz. 2 ardıcıl 2 gündə, 2 maçda, özdə belə bir ağır maçda 90 dəqiqə oynamaq. Xəzərlənkəran heyətində son maçı olmasına baxmayaraq, son maçında son saniyələr olmasına baxmayaraq, meydanda canını qoyur sözün həqiqi mənasında Rahid Əmirquliyev görüşü başa çatacaq. Dediyim anda İnqilab Məmmədov oyunun final fitini səsləndirdi və Inter ikinci dövrənin son turunda, 18-ci turun son oyununda Xəzərlənkəranı 2-0 hesabı ilə məğlub etməyi bacardı.